Futbol üzrə Almaniyanın regional liqasında Berlin təmsilçisi Dinamo ilə Cottbus'un energiya komandaları arasında keçirilən görüşdə ixtişaş baş verib. Hadisə zamanı 155 polis xəsarət alıb, 74 nəfər saxlanılıb. Xəsarət alan polislərin əksəriyyəti ixtişaşçılara qarşı istifadə edilən gözyaşardıcı qazdan zəhərlənib. Davaya hər iki komandanın nəzarətçilərinin aqressiv davranışı səbəb olub. Onlar oyun zamanı butulka atıblar. Masta təxminən 20 dəqiqə yubanma olub. Oyun energiyanın 2-0 hesablı qələbəsi ilə başa çatıb.